Ölən üləmaların ruhin, müştehidlərin ruhin, Həq yolunda şəhid olanlar, Aba, əcdad, valideyn, zəvül hüquq, Onlar için bizim boynumuzda həqləri var, ustadımız olubdi, Onların ərvahına xatir, Şühədai İslam, Əhl-i Beytin yolunda, Tülü tarixdə, Sədri İslamla, Büyünəcəd, Şehid olanlar, belki evveli alemden, ta xatmi alemezet, herkes hakkı yolunda şehid olub, şehid olacaq. Hamısın yad eləcinin, tebəsi Allah yüz adımızı da yaza içinde, ölməmişdən qabağızı özümüzə bir salavat deməyə. Və Hazreti İmam Xümeyn'in ruhuna bir gözəl salavat ihsan elə. Allahümme salli ala Muhammed və Ali Muhammed və acil fərəcəhum. Öz selamətiyə, əhli əyalının selamətliyinə, mərizlərin şəfasına, onlar için ilə iltiması dua eləyilər, mərizləri vardı. Biz hamımız əhli beytin qapısına pənahən döydə, onlar gerek ətəyindən yapışay, onlar bizə bir baxalar. Kəstəyirik ki, hər nə var? Əhli beytin əlindədirlər, mədəni rəhmətdirlər, mədəni fəzli pərverdiqar aləm, rəhməti pərverdiqar aləm. Bu məclisdən də gözəl məclis harda tapmaq olar, şəfai mərizlər, onlar iki iltiması dua eləyiblər. Öz səlamət deyə xatir, İslam düşmanlarının şərrin Allah özlərinə qeytərsün. İslam yolunda əhl-i beytin düşmanlarının şərrin özlərinə qeytərsün. Bizi əhl-i beytin yolunda qədəmlərimizi sabit eləsün. Her ne hacetlerimiz var inşallah verilsin. Servərimiz İmam-ı Zamanın qəlbi bizden şad olsun. Allah rəhbərimizi hifz eləsin. Mücəzəl salavat ihsan elə. Allahümme salli ala Muhammed ve Ali Muhammed ve əccil fərəc. Öz selamətiyə, üləmai məclisin selamətliyinə xüsusən böyüğümüz, ustadımız, Cənab-ı Ayə Əşvər ciddi, elhamdülillah vücudu xeyri pur bərəkətdir. Elə biz hovzada əvvəl cavanlığından vücudu xeyri bərəkətdir. Məclis vücudu ilə münəvvər bu məclis. Üləmaların səlamətliyinə öz səlavatdır. Ağazın səlamətliyinə bir səlavat ihsan elə. Allahümme salli ala Muhammed və Ali Muhammed və əccil fərəcəm. Aşura və Məhərrəm böyük bir hadisədir İslam tarixində. Bəlkə tövhid tarixində. Çünki aləm başlananda tövhidlə başlanıb, Allahla başlanıb. Bəşərin tarixi bir insanla başlanıb. Ki insan xəlifətullahdır yeryüzündə, bu Adəm əleyhissalam ki bizim atamızdır. Burada hamımız onun sülbindən gəlmişik, onun vücudundan gəlmişik aləmə. O tarixi insanı tarixi tohidlə başlayıb, Allahla. Nə insan ki öz xiyali ilə, öz vəhmi ilə, öz Könlüyle yaşaya, onun adını koya tarix. O xiyalatdır, tarix da yazıq vəhmidir, o hamdır, xiyaldır. Tarix içi bəşər hey qabağa gedik, rüşd eləy, tali tapıq, ücəlik, ta nəhayətinə çata. Bu tarix içi bəşər başlayıb, onun bir xətmi vardır. Xətmi var ki, Ziyarəti cami-i kəbirədə buyuruyor, Bikum fətəhəllah və bikum yəxdim. Allah sizlə qapını açıb və sizlə bağlayacaq. Yəni, tarix-i aləm başlanıb, aləm, əvvəl aləm, tarix istəsə ovcinə çata, gerək insan ovcinə çata, insan nəhayəti kəmalinə çata. Ki biz onun adını qoyuq intizar. Məhdəviyyət, zuhur ki o fitri bir bəşərdə, tamamı bəşərin içərisi o günü istəyir.
fitrəti gərçi dünyayı büyündə bəşər başa düşmür. Yol görsədən yoxdur. O sözləri ki sən biləsən, sənin bu kiçik cəmündə deyilik, cəm olubsan dünyanın xəbəri yoxdur ki. Dünya bücür gedib, fəqət könlü istəyən, meyli istəyən bəşəri məşğul eləyibdir özünə. Həqiqətdən qırıb bəşəri. Hər hadisələr ki, yaranı aləmdə mənası vardır. Hər hadisənin bir səbəb var idi aləmdə, bəşərin həyatında. Amma o ki, bizim nəzərimizdir, o hadisələrdir, ittifaqlardır, cərəyanlardır ki, Ənbiya və oğliyanın yaşayışında baş veribdi ki, orada gərək özümüzü tapaq. Çün bizim tariximiz, həyatımız, yaşayışımız onlardan ayrı döyür. Gərək öz yerimizi tapaq o tarixdə. Niyə? Hədisdə var, bu duanı oxuyun, deyin, ya leytana kunna məkum fənnəfuzə fəvzən əzima. Ey kaş, ey kaş, şühədai Kərbəlayə deysən ha, ey kaş, sizlə olaydım və mən də böyük fəvzə və saadətə çataydım. Yəni, bu tarixdə gərək, bu hadisədə huzurun ola. Odur deyilər, kullu yomin aşura və kullu ərzin Kərbəla. Hər gün aşuradır. Hər yer Kərbəladır. Yəni biz gərək özümüzü tapaq. Görək aşura pəyami nə mənədir? Oradan bizə nə söz deyilik, nə sifariş yollanıq? Bu həyatımızın, yaşayışımızın ehtiyacı var. Hamımız möhtacıyıq o pəyami almağa. Ziyarəti aşuranı oxuyasan, ziyarəti aşuranın bənd bəndinə baxıysan, tikcə-tikcə sözlərinə görəysən, hamını aparıq istəyə aşurayı eləyə. Hamını qarışdıraq İmam Hüseyn əleyhissalamə. Mən işarə eləyəm, bəzi sözləri keçiyəm, ta inki lazım olan sözlərdən sən üçün danışam, inşallah Allah lütf eləyə, o məanidən mənə inayət eləyə, mən də sən üçün danışam, sən qulaq ver, əvvəl gərək qulaq verəsən, ondan danışasan, qulaq ver, qulaq ol sözə. Allahın hökmü budur. İza qurə əl-Qur'anə, fəstəmə uləhu və ənsütü. Qur'an oxunayanda kim danışır? Allah, sən qulaq ol. Qulaq ol, sakit, sükut məhz, əslən təkan yemə, sakit ol, tamam vücudun, bütün vücudun, bütün varlığın hamısı qulaq olsun. Bu insana deyilər, əvvəl qulaq ol. Vaxtı qulaq oldun, Allah deyəcək, de. Peyğəmbər əvvəl Allaha qulaq olay, hər nə dey, eşidək, ondan Peyğəmbərə dey, qul huvallahu əhəd. Denən, indi tohidi denən. Əvvəl eşid, sonra danış. Eşid sözü. Əvvəl gərək eşidəsən, dolasan, ondan danışasan. Bu sözlər ki, deyək, Əhl-i Beytin sözüdür, Allahın sözüdür. Hamımız gərək qulaq olaq, eşidək, ondan sonra dolaq, danışaq. Yetirək bu sözü külli aləmə. Eşid bu sözü. O ki, tarixi aşurada var, İnsanın həyatinə, yaşayışına söz var idi, pəyam var idi, dərs var idi, məktəbdi. Bir hadisə döyür ki, bir quşəyi tarixdə, küncində tapıla, ondan qutara. Yox, bəşərlə işi var. Əl-an da İmam Hüseynin bu sözü bütün aləmdədir. Həlmin Nasirin yansurini, aya mənə kömək eləyən var, Aya mənlə gələn var, aya mənlə yol gedən var, bu söz
tarihin kulağındadır. Bu söz aleme onun ağzından çıkıp alem eşidip nesli be nesle bu alemde gitmelidir. Ta bir gün çata külli beşer deyirler beyçe ya Hüseyin. Külli beşer ha. İntizar odu. Külli beşer diyecekler beyçe ya Hüseyin. Velduran tarih yazıp. Velduran böyük bir tarih nibisdi. Alemde Urpalıdır. Avrupa'nın ehlinden böyük bir tarih nibisdi alemde. Beşerin temeddünlerin sayı. 23 tane temeddün beşer için beyan edilir. Ki temeddün için, temeddün Bizans, temeddün İslami teç adaparay axırda dey 23. temeddün. Temeddün Hüseyin. Acibdir ha. Bir nefer içi bizden dini bir döyü. O şarkı garbi alemde yaşay. Bu hadise şarkı alemde olubdu. Ama tehkik eleyip axtarı budu tapı budu. Temeddün Hüseyin. Dey heç temeddün Hüseyin'e çatmaz. Heç temeddün alemde temeddün Hüseyin'e çatmaz. Bir nezir tek yegane temeddün ki alemde vücuda gelip heç temeddün onun yerini doldurabilmez. Temeddünü Hüseyin'di. Ondan deyir ki bileysiz niye? Çün aşura günü birden milyonha milyon insan deyirler beyke ya Hüseyin. Ya. Milyon milyon insanlar lebbeyke ya Hüseyin dey, yani senin sözü eşittim, aldım, varam. Bu hünerdi de, bu hünerdi özün görsedik. Bir tane de garbini visendelerden gördüm, yazıbdı, yazıp dünyada üç tane pervende teşkil tapıbdı. Üç nefer için pervende bu alemde kurulup, üç nefer mezlumanı alemde ölübdi. Biri İsa-i Mesih'di deyip dara çeştiler. Onlar o cür mütəqiddiler ha. Ama öyle dara çeştiler. Pərbəndəsi de bağlandı. Heç dadıqah təşkil vermediler. Heç kəs mühakimə eləmədilər. Heç kəs ağlamadı. De ikincisi Suqrat'dı. Suqrat'ı da Yunan'da öldürdüler. Heç kəs ağlamadı. Hatta xanımına dedi ağlama. Nə üçün ağlayırsan? Mən istədiyimə çatmışam da. Vaxt istediğime çatmışam, ağlamağın mənası yoktu. O adamı ağlayan istediğine çatmayıbdı. Adam ki kamına çatdı, istediğine çatdı, nə ağlamaq. Nə ağlamaq, Liza Seyid İbni Tavus dey, əgər dəstur verməseydilər qərəcəyinin, aşura günü də cəşd tutardım, Hüseyin çatıb istediğine. Allahu Ekber. Nə sözdür, istediğine çatıb. Allah isteyene çatıbdı. O zatında olan həqayiq zuhura gəlib, buruza gəlibdi. O nəqlili, o xanımdı özü yazan, o katib, o kitabı yazan xanımdı. O da Avrupa kişilerinin, Məsihin yazanlarındandı. Dini bizim dinimizlə biz döyür, amma axtarıb tapıb, deyib bir pərməndə İsa üçün heç kəs ağlamadı, Suqrat üçün heç kəs ağlamadı, pərməndəsi ölcəyi qutardı, amma bir nəfərin pərməndəsi qiyamət əcən açıq qalmalıdır. Kimdi o? Dey o Hüseyin'in pərbəndəsidir. Heç kəs bağlaya bilməz. Heç kəs Hüseyin'in pərbəndəsini bağlaya bilməz. Dey biləyirsiniz niyə? Çünki Kərbəraya 6 ay əsgər gətirmiş. 6 aylıq Kərbəraya əsgəri gətirmişdi. Sərdar gətirmişdi. Jinrali 6 aylıq uşağıdı. Heç kəs bağlaya bilmək üçün tamamı məhəbbətləri coşdürübdi. Atifələri insan ehsasların hamısında inqilab yaradıbdı. Hər kəs ora çatsa ehsası dəbərli insan ola fəqət insan. İnsaniyyətdən çıxmaya qulaq verə qulaq asa ehsasın dəbərdi gözlərin ağladı. Kərbəla. Nü peyamı vardı. Kulli yomin aşura.
kull arzin Kerbela. O da ziyaret Aşura'da vardı ve es'aluhu en yuballighani el maqam el mahmud lekum indallah. Allah senden isteyem o makamı ki Hüseyin çatıp ben de çatam. Söze bak. Söz budur. Ki o makama gidip çatasan, vahdet tapasan, birliğe çatasan. Orada deyirler nukteyi vahdet ne acab cağıymış. Sırrı nahan orada huveydağıymış. Hakikatle vahdet tapasın. O hakikatin zuhurin özün imam görsədiyi de orada insan sırra çatay. Nukteyi vahdet ne acab cağıymış. Ha? Vahide bunu deyib, nukteyi vahdet ne acab cağıymış. Sırrı nahan orada huveydağıymış. Sır bu alemi, nahanın batini alemin bir sırrı var. O sır özün görsetmeye, o sırra çatmağa gerek hakikatle bir olasan. Hakikatin özü imamdır. O imamla bir oldun. Orada Peyam-ı Aşura'nın biri budur ki, məhəbbət gətir. Məhəbbət. O Peyam-ı Aşura'nın biridir budur ki, özündən çıx tövbə elə. Qeyd Allaha. Peyam-ı Aşura'nın biri budur, əhli vəfa ol cinən, bi vəfa olma cinən. Yaşayışında vəfun olsun, namərd olma, mərd ol cinən. Kişi ol, nakişi olma cinən. Allahu Ekber, sözüm var burada səni çüt deməyə. Gələcəksən, inşallah deyəcəyəm səni çüt. Allah ziyarəti aşırıdır. Allah səndən istəyəm. O məqam-ı məhmudi ki, əhl-i beyt çatıb, mən də çatam. Buradadır, şirinlik oradadır da. İmam Hüseynlə birlik tapasan. Ki hədisdə var, qiyamət günü bir iddənin adı budur ki, Xuddasul Hüseyn. Huddas hadisdəndir də, yəni İmam Hüseynlə həm söhbət olanlar. İmam Hüseynlə həm söhbət olanlar. Qiyamətdə ha fəzilətdir. Vaxtı qiyamət bərpa olar, cəzbəyi Əba Abdullahül Hüseyn bir iddəni çəkər qiyamətdə. Nə cəzbə? Nə də görəsən, qutbu tutaysan ahən rubani dəmirləri foru cəmli? Ha? Ya mən huvəlil qulubi miqnatisu miqnatisdir də. Tutaysan, ha, ala qəşək başa düşsüdür, ala kələməni. Çəkək, güzəm qutbidir. Çəkək, cəzb eləyik özünə. O cür böyük insanlar qutbidirlər. Oğluya ilahi qutbidirlər. Bizləri, biz zərrə qabiliyyətimiz olsa çəkəklər özlərinə cəzb eləyirlər. Yapışdırırlar özlərinə. Bir bağışıqla. Bir inayətlə, bir danışıqla. Fəqəs gərəksən özü aparasan, bəzi yerlərdə əyləşəsən ki, o yerdə adamı çəkəklər. Da evdə yox, burada da Hüseyniyyədə. Burada adamı çəkəklər. İnsanın qəlbi ilə, o insanı kamili ilahi, məsumun qəlbi ilə bir irtibat yaranır. İrtibat yaranır. Eş bilməyəsən, amma qəlb işin görür. Heç bilməyəsən, amma içərdə ürəyin baxı, ürəyi yedir deyilər, içir deyilər. Bu ürəyi yedirdi, ürəyi içirdi, qəlbi, ürəyi az qoyma, fikri, əqli az qoyma. Necə ki, insanın cismi, bədəni yeməyə ehtiyacı var, insanın canı da yeməyə ehtiyacı vardır. İnsanın canının yeməyi mehruban, gözəllərin məhəbbətidir. Onlar işi Allah gözəl eləyibdir. Onların məhəbbətidir. Bu məhəbbəti dağıtma cinən. Dağıtsın, heyran qalarsan. Allah Quranla buyuruyor, kəlləzi stəhvətxu şəyatinu fil ərz heyran. Bir dənə kələməyi heyran, bir yerdə fəqət Quranda gəlib surəyi Bəqərədə. Allah buyuray, hər kəsi şeytan qəflətə salsa, avara qalar yeryüzündə. Bilməz nə cür yaşasın, bilməz sağa geçsin, bilməz sola geçsin. Bilməz aram rahat əyləşsin, sukut eləsin, fəryad vursun, nala vursun. Bilməz, bilməz nə cür keçinsin, avara qalar, avara qoyma özü.
qəlbi ver Allah'a. Allah'a heyran ol içinən. Nəfsinə heyran olma içinən. Şeytan səni heyran eləməsin bəşər. Bu məclisdə də hocam Huddasül Hüseyn qiyamətdə cəzbə İmam Hüseyn tutub onları iki eşq vardılar Əba Abdullah Hüseynə birdən hamısın cəzbə çəkəy Allahın məhzərinə bir özünə sarı sürüyək birdən görəklər bir həlqə həlqənin vəsətində İmam Hüseyn əyləşib hamısı mat-ı cəmal Əba Abdullah Hüseyn olaylar. Allahu Ekber. Mat-ı o cəmal ha. O aləmdə ha, Tanrı sənə nəsib eləsin, xoğuzu kovsəri, o bir sudur, ölməz içən o qanaut edən. Məcnunu, binəvanı, ayaq üstə saxlama, bu şahı eşqi bazı xilas eylə mat edən. Mat-ı mütəhəyyir, heyran. Kimdə? Cəmal İmam Hüseyndə. Bu zuhur, bu məclisin batınıdır da. Ələn qəlbim gedir, ta İmam Hüseyndim, qəlbim titrək. Çirallim, yine qəlbim titrək. Zoğa gələksən. Bu həmin, yəni, əlan elə cəzbə tutuksəni. Pərdə kəsəmin çəkiksəni. Huddasul Hüseyn. Huriyanı behişt müntəzir olaylar. Möminlər gəlməyə görəklər gəlmədilər. Mələklərdən sual eləyirlər, o mələklər deyirlər, hanı bə onları ki, Allah bizə vədə verib, deyirlər, məsli cəmalı Hüseyndilər. Məsli cəmalı Əba Abdullah Hüseyndilər. Qərq idilər, müstəqrəqdilər. Cəmal onları tutub, çəkək özünə tərəf. Çün Allah cəmalı orada təcəllidədir. Bütün cəmalların hamısı oradadır ki, ziyarəti varisdə oxuyasan, əssəlamu əleyk, ya varisə Adəm sifvətillah, əssəlamu əleyk, ya varisə Nuhin Nəciyillah, əssəlamu əleyk, ya varisə İbrahim Xəlilillah, əssəlamu əleyk, ya varisə Musa Kəlimillah, əssəlamu əleyk, ya varisə İsa Ruhillah, əssəlamu əleyk, ya varisə Muhammedin Həbibillah. اللهم صل على محمد آل محمد. Ha, buna diqqət elə, bunun mənası var. Mənası var, mənası. Niyə deysən, varissən tamam peyğəmbərlərə, bütün Adəmin varisi sənsən. Nə? Mülk varis saparıb, bir saparıb. Adamdan ev ir saparıb. Əkinəcə ir saparıb, zağot ir saparıb. Nə aparıb? Yəni o həqiqət ki, xilafət Adəmdə var, Allah sənə verib. Sən Nuhun varissən, ruhdan nə varis aparıb? Yəni, hər kəs sənin keşdüyəminsə salim qalar. Hər kəs Hüseyn, Hüseyn desə salim qalar bu aləmdə. Səlamun ələ Nuhun fil aləmin. Sən aləmə Hüseyn, səlam gətiribsən. Səlam. Sən varisi İbrahim-i Xəlilillahsan. Yəni, məqam-ı xüllətdə Allahın dostu sən Cəddün İbrahimdən irs aparıbsan o kəmalin, kəmalin, o sifat-ı kəmalin. Sən varisi Musayı Kəlimullahsan ki, öz yerində sənə bəhs eləyəcəyəm. Allah neçə yerdə Hüseynin başı ilə danışdı aləmə? Baş! Elə deyir ki, məsələn, məqtəl oxuyur, keçir onun ağlıyı, baba. Mətləb o qədr dərindir, əql çəkmək. Fikə ya, avcubətəl kan, qədəl fikr kəlilə. Ey avcubəy afəriniş xilqət, səndə əqlim dayanıb, sən kimsən? Nə eləyibsən, Hüseyn? Nə eləyibsən? Nə iş görübsən? Nə qiyamət yaradıbsan? Qiyamət yaradırsan Hüseyn aləmdə, insan becərməyə, insan tərbiyyət eləməyə, qafiləyi bəşəri Allaha çatırtmağa. Nə iş görürsən Hüseyn, kimsən sən? Atam anam sənə qurban, varlığım sənə qurban. Əbi əntə və ümmi və nəfsi və əhli və mali və usrəti. Varğım nə var sənə qurban Hüseyn? Nə iş görübsən sən?
Varisi İsa sən, İsa ruhullayan sən, ruhullahsan. Axır sən varisi öd cəddün sən, Həbibullahsan. Bu məqama bak, o cəzbə tutub, ançınan qiyamətdə elə məşğuldular İmam Hüseynə, mələklər səslənə ilər, ay filan kəs, behişdə müntəzüründülər, gəl öz məqamında istəyənlər səni istəyirlər, ziyarət eləyələr. Eşitmi, cəzbədir də, danışıq tutubdur. Bu məclisin batını da, bu məclislərin. Orada özün görsədik. Əcibdir ha, əcibdir. Ora o cəzbə, hürr elə Kufədən çıxanda İmam Hüseynin cəzbəsi tutdu hürri. Kufədən çıxanda hür bir qulaq verdi, gördü qeybidən səs gəlir, ya hor, əbşir bil cənnəm. Hür, sən behiştisən, başına bir möhkəm vurdu, mən Hüseynin qabağını kəsməyə gediyəm, behişti mənəm. Bu səs nə deyir hürrə, vay olsun hürrə. Nədir o irtibat? Bir zərrə qabiliyyətin olsa boş deməklər, bir zərrə. Məcnuni binəvə onu ayaq üstündə saxlamağacam. Bu şahı eşqi bazı xilas eyləmədidən. Allahu Ekber, Huddasul Hüseyn. Eşitməklər, cəzbə tutuq çəkək də. Ha, nə qulaq işidir, nə göz qeyrin görək. Bu məhəbbətin işidir ha, orada işin görək. Hürrə səs gəlir, əbşir bil cənnə, yola düşək. Gedək karivanı İmam Hüseynin qabağın kəsək. İmam Hüseyn bütün deləy hürrə. Ha, oliya ilahi adama tündə eləsələr içində bir sirr yatıbdır. Üləmalərin biri nəqli, deyir, ustadımın yanına çoxdan getməmişdim. Nəcəfdə deyir, bir ustadım var idi. Bir dəfə getdim qapısından keçəndə, məni gördü, ağzına nə gəldi mənə dedi. Dedim, xudaya, bu adam bu cür danışar. Niyə bunun ağzına yava söz gəldi? Qaçdım qapısından, dedim, gəlmərəm, amma qaça-qaça yolda birdən zehnimə gəldi. Bu həkimdir ha, işi xarab eləyibsən. Qəyddalı, o pisliyi eləmə, səndə bir pislik var, ona xatir tünd eləyibdi. Qəyddim ustadın qapısına, mənə qəyddəyə, dedim, salamun aleykum, qəyddi, salamun aleykum, barakallah, başa düşdün ha, gəl evə, hür imam nədə, qabağın kəsəndə, imam dedi, səkələtşə ümmüç, anon əzavı əyləşsin. Hür, fərmandəyi leşkər, cinral, məntəqənin böyüyü, ebelə cəmaətlə, ədəblə dedi, mən nə deyim, mənim nənəm kim, sənin nənəm kim? Mən sənin anoy gərək adını aparanda salavat deyəm. Sənin anoy gərək təclil eləyəm. Hüseyn, sən dedin, ədəb, elə orada əbşir bil cənnə. Tutdi cəzbə hürri. Qahibi tələngur vireylər, ta tərəfi şikar eləyələr. Olsuna salıqlar. Atalar, kəməndə salalar. Kəməndinə saldı Hüseyn hürri. Gecə günüz məşğul idi. İmam Hüseyn danışaydı ləşkərə, hür başın salmışdı aşağı fikrinə. Getmişdi fikrə. Ta ruzi aşura o səhnə qabağa gəldi. Birdən hür oyandı. Allahu Ekber, Hazreti Ayetullahul Uzma, Seyyid Muhsin Həkimə, ki Nəcəfdə mərcəyi təqlidi kull olubdu. Həkimlər 16 oğlun Səddam şəhid eləyibdi. 16 oğlun şəhid olublar din yolunda. İsar eləyiblər. Bəli də, həq yolunda gələk keçəsən də, lazım olanda, hər nəyindən keçəsən,
Bu dinimde adam gerek özünü Allah'a sata. Humbahayı men cemali zülcelal. Humbahayı xudxarem kesbi helal. Mena eliyem sana. Benim kanımın bahası Allah'ın cemalidir. Kanımı verirem kesbi helaldir. Allah'ın özünden yiyerem. Allah'ın adından yiyerem. Esmasından yiyerem. Fəzlindən, rahmetinden yiyerem. Qanuy ver, axır bu qan yerə tökməlidir də. Tam bundan bir nəqqaşlıq eləyəsən öz nəfsində, ha, çox şəhid olasın, olmayasın, amma insan gərək içərisində şəhid ola. Hala işi də nəfsində, öz canində, içərisində, hey səhnə qura, özün Allaha fəda eləyə. Hey səhnə qura, özün İmam Hüseynə fəda eləyə. İmam Hüseynə qurbanlıq verə. Nəfsində bu cür ol cinən. Tikrar elə, gecə, günüz. Aydın halında, yuxu halında, hamısında budur da, eşk da, özü amuziş ver cinən, eşki həqiqəti, amuziş ver, örgəd özüy. Örgəd özüy. Ey özü məktəbə apar, qulağından yapış, denən bir dərsi eşkdə oxu, dərsi məhəbbətdə oxu, dərsi həqiqətdə oxu, dünyanın hayhuyunda özü itirmə. Dünya hayhuydu, ağa, hayhuy. İnsan özünü itiribdi. Oğlu nəqlliydi, mərhum şəhidi. Zeyd Məhəmməd Baqiri Həkim şəhidi nəqlliydi. Atamla getdi Hürrün ziyarətinə. Hürrünün qəbrinin ziyarətinə getdi. Atam dayandı. Xas bir, məsələn, danışığı varmış da. Biraz tün danışarmış. Dayandı, dedi, hür. Biləyəsən mən kiməm? Mən Ayətullahul Uzma Seyyid Muhsin Həkiməm. Alimem, fikri şiyem benim bu sinemdedir. Tamamı dini şiyene, dini ben başa düşüp bu sineme yıkmışam. Ama sen bir tane reisi qabiliydin, savadın da yokudur. Mena bak, özüve bak. Hür, sen bir adlı adamsan, ben seyyidim, Fatime'nin oğluyum. Hür, ben merceyi təqlid, bütün şiyeyanı aleme, milyon milyon insanlar beni özüne merce bilir. Hür. Sən gərək mənim ziyarətimə gələydin. Ben niyə mən sənin ziyarətimə gəlmişəm? Niyə mən sənin ziyarətimə? Sən kimsən? Dedi, adam deyim, mən də təəccüb elədim. Gördüm bir dəm, atam başım qoydu Hürrün qəbrinə, başladı ağlamağa. Başladı ağlamağa. Dedim, atan nəcür oldu? Buyurdu, oğul Hür mənə salam verdi. Salamını eşitdim. Hürrün salamını eşittim. Hür bəsir imiş, gözü açıq imiş. Gözü açıq imiş həqiqətə, böyük bir kişi imiş. Hürrə, bəli, salam verdim. Hür mənim salamımın cavabını aldı, mənə salam verdi. Hür, bax, budur ha, hürriyyət. Kərbəla hürriyyət gətirir. Adamı azad edir. Kərbəla insana düzgün tövbə verir. Nəcər Hüseynə məhəbbət yetirən də günah elər. Günah qabağında yerə dəyər, Hüseyn deyər, bir dəfə özün çəkər hər şey, daha yerə dəyməz, bu məhəbbəti niyə dağıdıysan qəlbində, bir sara. Bu məhəbbətindən bir gözətdi ol cinən, saxla bu məhəbbəti dağıtma cinən. Allah bizim aba ecdadımızı rəhmət elə, gör nəcür bizi Əhl-i Beytun qapısına gətiriblər. Heç savadları da yox imiş. Amma Hüseyn, Hüseyn deyib dayanıblar. Vəh, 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 vəh. Bir nəfər nəqlilik üləmalardan deyək getdim. Neçə ilidi təb tutmuşdum, qızdırıydım. Qız şeydi bədənim, heç nə qədər davat edir, Bəğdadın tamam düşdür ətibbalarına, həkimlərinə fayda verməydi. Getdi mənim yoldaşım apardı, ayğusda dayanıydım, titrədiydim, yıxılıydım yerə, yıxıldım Hürrün hərəmində yerə, gördüm bir ərəb gəldi, yapışdı Hürrün hərəminin şəbəkəsindən, qəbrindən, dedi, ya qaşı fəl kərbən vəsül Hüseyn, Hür, ay Hüseynin qəmin üzündən yüən Hür. Ya kaşif el kərbən vəçil Hüseyn, ikşif kərbi bə haqqı mola okəl Hüseyn, mənim də bu qəmimi sinəmdən yücünən, andveriyən molon Hüseynin ehtiramına. 2-3 dəfə deyəndən sonra əlin qoydu sinəsinə, dedi, məmnun. Yaxçı, Allah razı olsun, verdin, verdin, aldım, aha, Allah sən rəhmət eləsin, dedi, daldalı çıxdı, daldalı çıxdı, ondan deyim, mən dedim,
Daş baş ya, sen de alimsen, amma mä aba qaba. Sen bir il, iki il evde yıxılıbsan, məriz, hamma avara qalıb, xəstəsən, bimaristanlara, xəstəxanalara, ey səni gəzdirəklər, dərmanın yoxdur. O ərəb ilə iki kələmə ilə istədiyini aldı. Deyim, mən də yoldaşım getmişdi, təkidim, yeriyənməydim, süründüm yerinə. Əlim çatdı Hürrün qəbrinin o şəbəkəsinə, yapışdım dedim, ya kaşif əl kərbən vəçil Hüseyn, ay Hüseynin qəmin yüyən. Onu deyəndə içim, iç kərbi deyəndə gördüm, təbim yox, doldum salim adam. Salim adam, Allahu Əkbər. Seyyid Muhsin Həkim ağladı dedi, Hür, Hüseyn sənin başıya bir sarı dəsmal bağladı. Hüseyin sənin başına bir sarı dəsmal bağladı. Hala bilmiyorum, nə qəssəhəti vardı. Bu şahların birlə Şah İsmail'da hansıdır. Deyilər, gedibdir, Hürrün qəbrini açıbdir. Görüb, baxa, o dəsmal başındaymış. Görüb, bədən salim. Dəsmalı açıb, elə qan carıyor. Deyiblər, bağla yerinə. Bu Hüseyin buna tac verib. Başına tac qoyubdur. İzzət veribdir. Hürre atam dedi, Hür, Hüseyin sənin başına bir sarı dəsmal bağladı. Görəsən, mən öləndə də mənim başıma bir dəsmal bağlayacaq. Hür. Bəli, bunlardır da, o dərsidir. Dərsi tövbə. Qeyd Allaha. Dərsi tövbəni qeyd Allaha. Bir dəfə Allaha əl ver, möhkəm dayan, dahi dalı getmə. Allah yolunda çəksin səni, qatışdırsın özünə. Qatışdırsın özünə. Eşidim Hacı Rəsul Türk. Da eşidim sizdə çoxunda. Əvvəl mən onun hikayətini mənbərlərdə demişəm. Keçən zamanlarda şayet bu 15-20 il bundan qabağa danışandı sonra. Götürüb pəxş eləyiblər hər yanına. Hacı Rəsul Türk'ün vaxtı mən hikayəti zindəkisini eşitdim. Nə qadır ağladım. Nə qadır ürəyim darxıydı. Abi kişi kimdi? Əvvəl bir şərabı çənmiş. Çakırı çən. Şəhrin lati. Pusağ vuranı, mafiyanın böyüyü. Amma bir de amma bu 10 gündə deyərmiş, day, lotluğu yeri döyür. Bu əyyam görə Hüseyin ağlayasən, hər nəyə qoyarmış, gəlib oturarmış, çay paylarmış məclisdə. Ehtiramla, bir dəfə bir cavan durayağa deyir, xəcalət çək rəsul, çıx məclisdən, sən dünənləri çaxırı çeydün, bugün gəlibsən Hüseynin məclisinə, Hüseynin məclisi adam olmaq üçün də. Çağırı sen de gelir burada adam olar da. Bir defa Allah el verer. Ondan Resulü çıxardıyla məclisdən. Resul da biri bir söz deyə bilər. Tehran qurxarmış cəmiyyəti Tehran Resuldan. Ondan götürür o pencəyin atı cınağına çıxa deyir Hüseynin məclisində. Mənə nə desin, heç nə mənə. Üzümə də vursun vur. Heç zat deməyəcəyim Hüseynin məclisində. Gedək süb görək qapısını döyülək. Qapısı döyülək çıxıya görək o məclisin böyüyü gəlibdir. Baş sədri gəlib məclisin. Gəlib, nə üçün gəldin? Deyir, Rəsul, gədə məclisəmsən. Deyir, yox, gecə qovlayıbsən, süb gəliksən, mənə deyəcəksən nədir? Çox deyən, deyir, Rəsul, axı bu gecə gördüm Kərbəlaya gediyə, maşuradır. Rəsul, Hüseynin çadırına istəydim yoxunlaşam. Gördüm orada bir it dayanıb qoymayı heç kəsi getməyə. Hər kəs gedi elə nicəhbancılıq verir İmam Hüseynin çadırından. Rəsul o itlə ki, əl attım onu vuram kənara, gördüm sənsən. Deyir, Rəsul dedi, kəlbufun basitun zara ayhi bil vəsid. Əshab-ı kəhvində itin Allah tərifli. İtin Allah ilə dedik, üzün çördü göyə dedi, Allahım bir də günah eləmərəm. Hüseyin qapısında məni it qəbul eləyib, dahi günah eləmərəm. Rəsul üzəldi deyik, qahi bəzi bu vaxt məclisdə 5 saat deyə ağlıydı, 5 saat. Qiyamət, müstəcabud dəvə, mərdum qapısına ki, dua eləydi, duaları müstəcabud eləydi. Belə bir kişi, o qədr ürəyim darıxdı, dedim, hala görəsən bunu... Mən qumda yaşayam, görəsən bunun qəbri haradadır, bir dəfə gedəm ziyarət eləyəm. Hala cümə günü idi elə bil, getmişdim, dənə qəbristan vardı, hərəm Həzrəti Məsumənin yoxunundadır, o qəbristan, böyük qəbristan, adı qəbristan no deyərlər. Gedib onun bir cüncində dayanmışdım, cüncində orada baxıydım, Allah nə eləyim, nə cür gedim, fikirləydim Tehrandadır, gedim Tehranda
mən Rəsulun qəbrini ziyarət eləyim, birdən yağış başladı yağmağa. İstanməyim, nə eləyim? O divardan, o divara, o tərəfdə rubərumda bir gözümün qabağında bir divar, üzə divardır. Qaçdım ona tərəf, özümü divara yapışam, ta İslamməyəm. Getdim divara özümü yapışdırdım, İslamməyəm elə, ta yapışdım, yağış da qət oldu, yağmadı. Baxdım ki, əğmin olu, gördüm, yazıbdı qəbri, Hacı Rəsul Türk. Ey Allahu Ekber, Hüseyin, ne eləyirsən? Ne eləyirsən ya, Əbu Əbdillah? Hürri ne elədin? Hürri qaçıb gəlib İmam Hüseynin qapısına çatanda ne elədi Hürri? Ya Allah, ya Allah, ya Allah, ne elədi ağa? Hüsəslədi, Hüseyin, mənim tövbəmi qəbul eləyirsən? Ağa buyurdu, gəlir, gəl. Bizim qapımız açıqdır, hür gəl, Allahu Əkbər. Hür gəldi, hür gəldi atından. Bəzi nəqli də var, çəkmələrin torpağla doldurmuşdu, aslamışdı boynunla. Gəldi, bir başın saldı aşağı. Başın saldı aşağı, ağa, əlin uzatdı, dedi, çənəsi mi qozadı imam əliyinə? Hürür, mənə baxı. Nəzir sənə bağım, mən səni gətirmişəm bu bəlaya salmışım. Hür, mənə bax, nicaran olma cinən, hür. Hür, bir baxdı ondan, deyə, abu Abdullah, Zeynəb qorxu bunu ne eləyim? Zeynəb qorxu bunu ne eləyim? Mənim selamımı Zeynəbə yetirin. Allah'u ekber. Esselamu aleyk ya Ebu Abdillah. Ay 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 ay. Esselamu aleyk ya Ebu Abdillah. Ağa sənin uşaqlıqdan razım başlanıb, əvvəl aləm bina olandan razım başlanıb. Əyləşmişdi məsciddə, cəddi peyğəmbərin dizi yüzdə, Həsən sağ dizi yüzdə, Hüseyn sol dizi yüzdə, Həsənin dodaqlarından öpəydi, Hüseynin olqumundan öpəydi. O Qədr Hüseyni yıxdı yerə olqumundan öpdü. Əhli sünnət kitablarında nəql eləyib bu mən rozəni əhli sünnətin kitabından oxuyam. Ondan Hüseyn durdu ağlaya ağlaya yola düşdü. Getdi anasına varid oldu. Anası bir aldı sinəsinə. Balam nə ağlayırsan Hüseyn? Dedi ana cəddim mənim eş dodağımla öpmədi. Elə öpdi Həsənin dudağıyla, mənim olqumumdan öpdi. Ağı niyə belə öpəydi? Xanım çadırın saldı başına, dedi, gedək cəddiyin xidmətinə. Gəldi məscidin qapısına, ya Əbəta Hüseyn, səndən şikayəti var, cilayəsi var, səndən ayın narahətdi. Niyə qızım? Hüseyn də ağı deyib, mənim ey olqumumdan öpdün Həsənin dudağı. Bunu deyəndə peyğəmbər başladı ağlamağa. Eyvah! Ay cəmaət, vallahi yerdi deyəsən Hüseyni. Ağladı peyğəmbər, Fatimə ərz elədi, Əbəta, ata niyə ağlayırsan? Buyurdu, qızım, qissəsi çox ağırdır, deməli döyür. Dedi, ata, gərək deyəsən. Dedi, qızım, axı səbr eləyənməzsən. Dedi, ata, olmaz, gərək deyəsən. Buyurdu, qızım, Həsənə zəhər verə əllər. Cicərinin qanı dodaqları. Hüseynin də başın daldan boğazınlaşıq. Hüseyn!
Fatime dedi Eray'a. Hala gelenden sonra dedi Ebeto sen varsan buyurdu yok ben varam yok. Ali var yok. Eşyat kim var? Hüseyin'in eşyatı yok. Demma Zeynep'im. Zeynep diyen ay kardeşim. Hüseyin.